Yerində hansı ki super markalı və premium markalı benzin istehsal olunur, orada bəlkə xərclərdə bir artım var. Biz həmin detalları sadə vətəndaş olaraq görə bilmirik. Əslində mən ona görə deyirəm ki, əgər SOFAR bu qiymətin əmələ gəlməsi, niyə bu qədər qiymət təyin edir, neçəyə alıb, neçəyə satır, burada ədvisi nə qədərdir, aksisi nə qədərdir, yəni bu xərclər haqqında bir qədər ətraflı məlumat versə, insanlarımızda da bir sual yaranmaz. Bunu gizli, sirli qutu kimi saxlamağın bir, belə deyək də, ona görə də suallar yaranır. Hesab olunur ki, SOFAR yaxşı idarə etməməsinin, şişmiş ziyanlarının, səhv investisiya qərarlarının, pis tenderlərin nəticələrində düşdüyü zərərləri əhalidən rahat surətdə almaqla zərərin kompensasiyadır. Yəni bu, bəlkə də mən belə deyək də, biraz bu orta belə deyək, Azərbaycan statistik Azərbaycanının fikrin dedim mən sizə. Ancaq SOFAR yaxşı olar ki, bu məhsulu alıb cəmaata satırsa və təbii ki, burada aksiz əlavə dəyər vericisi və yanacaq doldurma stansiyalarının xərcləri, SOFAR-ın müəyyən mənfəət marjası filan ola bilər. Ancaq bu şəffaf şəkildə insanlara çatdırılmalıdır, cəmiyyətə çatdırılmalıdır ki, burada sual narahatlıq yaranmasın. İnsan bilsin ki, alıcı bilsin ki, bu qiymət artımı nədən yarandı, hansı amillər var idi və yaxud da hətta bəlkə təşəkkür eləyəcək ki, SOFAR ay yarım bundan, 2 ay bundan qabaq 1 manat 60 qəpik eləməli idi, bu 1-2 aya ucuz verib benzini. Yəni bu cür bəlkə təşəkkür eləyəcək. Ancaq burada bir gizli qalması, gizli məqam kimi qalması həqiqətən də narahat edicidir. Xüsusən də SOFAR-ın idarə etməsi ilə bağlı, SOFAR-ın xərclərinin şəffaflığı ilə bağlı ciddi sual olduğu, hətta Azərbaycan İnvestisiya Holdinginin yaranmasının əsas səbəbləri də bilir kimi bu nəzərə tutulur ki, SOFAR və SOFAR tipli böyük şirkətlərdə idarə etməni təkmilləşdirmək, xərcləri şəffaflaşdırmaq, strukturu, restrukturizasiya aparmaq, korporativ idarə etməni təkmilləşdirmək. Yəni, bu çərçivədə bir də eyni qaydada biz il yarım ərzində bir əlavə hesabatlıq görməyəndə qərarların cəmiyyətə hesablanmış şəkildə hətta belə deyək də, bunu insanlar oxuya bilir, hesablaya bilir. Bunu təqdim etməməklə əlavə suallar yaradılar, narahatlıqlar yaradılar. İnsanlar elə hesab edir ki, qiymət qaldırmaq çox rahatdır və SOFAR-da istənilən bu cür lazımsız xərclərini qiyməti qaldıraraq kompensasiya edir rahat.